əziz dostlar, bu günlər bizim şəhidimiz, milli qəhrəmanımız Mübariz İbrahimovun ad günüdür və bu münasibətlə qazimiz Kamil Musəvi və əsas bizim aqsaqqalımız, milli qəhrəmanımızın atası, şəhidimizin atasını ziyarət eləməyə gəlmişik, evini ziyarət eləməyə gəlmişik, özümüzə borc bilib gəlmişik, bir neçə nəfər gəlmişdi və indən belə də yolumuzu davam edib qayıdacaq inşallah. Əmirlərini, Qasim, Fazil qardaşlar, böyük ağa qardaşımız. Hətta evi ziyarətə uşaqlar da gəldi. Bir də Subarın məktəb uşaqlar da gəldi. Kəndi uşaqlar gəldi. Cəbrail məktəbi üçün gəlməyəmdir. Hamısı gəldi bugünkü evi ziyarət eləməyə. Allah rəhmət eləsin. Allah sizlərin canını sağ eləsin. Bura bizim müqəddəs yerimizdir, ocağımızdır. Və hər kəsə də məsləhət görərdim ki, yolunuz nə vaxt Biləsuvar yolundan keçsə, gəlin ziyarət eləyin. Sağ olun.